Hazreti Muhammedin məşhur həyat yoldaşı və Əbu Bəkrin qızı Ayşədən mühüm bir hədis paylaşmaq istəyirəm. Uzun hədisdir, bununla belə mən yalnız müvafiq hissəni sitat gətirəcəyəm. Hədisi ilk dəfə Buxari bir neçə yerdə, məzhəb rəhbəri Əhməd ibn Əhmədl, Quran təfsirçiləri Təbəri və İbn Kəsir bunu öz təfsirlərində və Ələk surəsində tədqiq etmişlər. Bu hədis Suhridən, Urvədən, o da həzrəti Ayşədən sitat gətirir. Hədisin məzmunu belədir. Baraqanın vəfatından sonra vəhi uzun müddət kəsilir və Cəbrayil gəlmir. Təbii ki, vəhi dayandığı zaman Həzrəti Məhəmməd də əziyyət çəkir, ruhdan düşür. Cemaət onu ələ salaraq deyir: "Nə Cəbrayil, nə də şeytan gəlməkdən əl çəkib." Bunun üzərinə Həzrəti Məhəmməd dəfələrlə dağa çıxıb intihar etmək istəyir. Özünü dağdan atmaq istəyəndə Cəbrayil onu xəbərdar edir və deyir ki: "Eləmə, nə etmək istəyirsən?" Hazreti Məhəmmədin intiharə cəhd-i dəfələrlə davam edir. Cəbrayil onu hər dəfə xəbərdar edir və intihar etməkdən çəkindirir. Yenə deyirəm, hədisdə Vəraqanın ölümündən dərhal sonra vəhi kəsili şəklində konkret məlumat var vəhin kəsilmə vaxtı da çox qısada değildi. Təliqət başçısı Əhməd ibn Həmbəlin sözlərinə görə bu kəsim prosesi 3 il davam edib. Bunu da tarixçi İbn İshaq da qeyd etmişdir. Bəzlərinə görə bu müddət 2 il, bəzələri az demişlər. Həttadi bu mövzuda belə yazır: "Məhəmməd 25 yaşında Xədicə ilə evlənir və 40 yaşında peyğəmbərliyini elan edir. Varaqanın onu 15 il yetişdirməsi onun peyğəmbərliyi üçün mühüm bir dövrdür" deyir. Düz deyir, bu gün də 15 illik təhsil universitetini bitirməyə bərabərdir. Əslində Hərri yazır ki, Varaqa Məhəmməd oğlu kimi qəbul etdi və onu Xristianlıqda böyüdüb ki, Məhəmməd gələcəkdə Xristianlığı davam etdirsin. Bəliğ Varaqa Məhəmməd övladlığa götürmüşdü deyir. Həzrəti Ayşə bu hədisi nəql edir. Həzrəti Məhəmməd Varaqa haqqında deyir ki, onun haqqında bir-bir pis söz deməyin. Çünki onun haqqında bir iki cənnət gördüm. Yenə Varaqanın vəfatından sonra mənbələrdə Hz. Məhəmmədin deyilənə görə, o özü ilə bağlı belə bir yuxu görüb. Yuxuda Varaqanı gördüm, ağ paltar geyinmişdi. Bu onun cənnət əhlindən olduğunu göstərir. Çünki cəhənnəmdə olanlar ağ paltar geyinməzlər. Ən vacib sözün vaxtı yetişdi. Deməli, Fədicə və Məhəmməd o müdrik, lakin kör Varaqanı Məhəmməd üçün bir növ müəllim kimi öz evlərində saxlayırdılar. Bəfətət zaman həzrəti Məhəmməd müəllimsiz qalıb. Çətinliyə düşəndə Arabir dağa çıxıb, hətta intiharə cəhd etmişdir. Hədisdə Cəbrayil gəlib dedi ki: "Ey Məhəmməd, sən nə etmək istəyirsən, deyiminin epitət olduğunu düşünürəm." Ancaq bu bir həqiqətdir ki, həzrəti Məhəmməd Varaqanın ölümündən sonra ciddi sarsıntı və boşluq yaşayır. Məşhur bir deyim var. Ləbit adlı biri Abid adlı bir şəxsi axtarır. Abid onun Cəbrayilinə çevrilir və Ləbid ondan məlumat alır və cəmata deyir ki, Cəbrayil bunları Allahdan gətirir. Bu çox köhnə hekayədir. Bunu görənlər kişinin hiləsini ifşa edib deyirlər, Abid olmasaydı, Ləbid də olmazdı deyəndə, Varağa kimi insanlar olmasaydı, bəlkə də Məhəmmədin peyğəmbərliyi olmazdı demək istəyirlər. Varakanın vəfatından sonra vəhin dayandırıldığı dövrdə həzrəti Xadicə yenə üzərinə düşən etdi və bu müddət ərzində həzrəti Məhəmmədə yeni müəllimlər tapdı: Bəlam, Cəbri Rumi, Yasar və s. Bir müddət sonra yenidən vəhə gəlməyə başladı və qaldığı yerdən davam etdi. Artıq Quranda vəhin dayanması ilə bağlı ayələr var. Duha surəsi bu haqqdadır. Xadicənin dəstəyi ilə həzrəti Məhəmməd tez sağalır. Duha surəsi nazil olur və Allahın onu unutmadığını bildirilir. Burada Allah buyurur: And olsun səhərə. And olsun sakitləşən gecəyə. Rəbbin nə səni tərk etmişdi, nə də sənə acıvı tutmuşdu. O and ilə başlayır və Məhəmmədi tərk etmədiyini və ondan incimədiyini bildirir. Burada soruşmaq lazımdır. Görəsən Allah niyə vəhi yarımçıq qoyub, Məhəmmədi bələyə salıb intihara sürükləyib? Sonra da səhərə, gecəyə and içirəm ki, mən səni heç vaxt tərk etməmişəm deyib. Süfət zavə gecə və gündüz and içmək qədim ərəblərin adəti idi. Burada iki ziddiyyətli məqam var. Niyə Allah Məhəmmədə nəzarətsiz qoydu və nə üçün Allah bu bütpərəstlərin andını özünə layiq bildi? Əslində zaman-zaman müəllimlərini itirəndə Cəbrail ilə də problemlər yaşayırdı. Varaqa o dövrdə ilk növbədə yəhudilik və xristianlıqla məşğul olurdu. O, mövcud inanclar üzrə mütəxəssis idi. Əslində hər iki gözünü itirmiş, köməyə ehtiyacı olan biri idi. Xadicə bu müdrik insanın bütün ehtiyaclarını qarşıladı. Varaqa Məhəmmədlə baş başa qaldıqda dinlər haqqında ona məlumat çatdırırdı. Deməli, onun Məhəmmədin ilk müəllimi olduğunu söyləmək yerinə düşərdi. Vəfat etdiyi zaman Həzrəti Məhəmməd müəllimsiz qalıb. İnanıram ki, Xadicə yenidən Varaqanın yerinə bu boşluğu doldurdu və yeni müəllim və ya müəllimlər tapdı. Çünki Fədicə həm zəngin, həm də savadlı idi. O, bunu edəcək imkan da idi. Mövzu ilə bağlı İslam alimləri də Fədicənin oynadığı rolu açıq şəkildə yazmışlar. Məsələn, Şeyx Xəlil Əbdülkərim hətta bu mövzuda xüsusi bir kitab da yazmışdır. Nəhl surəsində bildirildiyi kimi, bir nəfər Məhəmmədə kömək edir, amma onun dili ərəb dili deyil. Təbii ki, başqa adlar da əhəmiylidir. Hal bu ki bu adam Zərdüştlük, Yahudilik, Xristianlıq və digər Yaxın Şərq dinlərini çox gözəl bilirdi. Müvafiq ayədə ən çox adı çəkilən şəxsin Səlman olduğu ağla gəlir. Çünki o, həqiqətən çox bilikli insan idi. Həzrəti Məhəmmədlə tanış olduğu tarix haqqında dəqiq məlumat yoxdur, lakin onun özünün hicrətdən sonra baş vermiş Xəndək döyüşündə zühur etdiyini görürük. Hal bu ki onlar əvvəllər orada qul kimi olublar. Belə ki, Hz. Məhəmməd başqa qullardan faydalandığı kimi ondan da faydalandı. Bu baxımdan heç bir maneə yox idi. Çünki bu adamın Hicri təqvimilə 2-ci ilində Bədr döyüşlərində və 1 ildən sonra Uhud döyüşlərində də iştirak etdiyi barədə məlumat var. Mədnənin ətrafında süngərlər qazıb meydan muharibəsi yerinə şəhəri müdafiə edək deyəndə Hz. Məhəmməd onun təklifini qəbul edir və beləliklə də təhlükədən filas olurlar. Bu düstur Səlman məxsusdur. Salman Tayf səfərində yenə katapultlardan, yəni mancaraq istifadə edək deyir. Burada da həzrəti Məhəmməd onu dinləyir və onlar qalıb gəlirlər. Deməli, Salman ilahiyyətdən başqa hərbi taktika biliklərini də bilirdi. Həzrəti Məhəmməd onun haqqında deyir: "Din ülker, yəni Mars ulduzunda olsa da, Salman gedib onu alacaq." Bu Salmanın nə qədər bilikli və cəsur olduğunu göstərir. Həzrəti Məhəmməd Səlman bizim ailə üzvlərimizdəndir, dedi və onu da özü ilə apardı. Evdə ondan məlumat almaq da çox vacibdir. Xüsusilə Həzrəti Ayşənin bu sözləri çox mənalıdır. Həzrəti Məhəmmədlə Səlman gecələr tək görüşərdilər. Onların söhbəti ilə başları qarışırdı ki, Məhəmməd bizi az qala unutdu. Yaxşı, bu xüsusi toplantıda nə danışdıqlarını soruşmaq lazımdır. Həzrəti Məhəmməd Səlmanla tək qalanda heç kimi özü ilə aparmırdı. Bu çox vacib bir əlamətdir. Belə ki, heç kiminə danışdıqlarını bilməməsi üçün həmişə tək qalırdılar. Həzrəti Ayşənin az öncəki rəvayəti də mənaodur. Həzrəti Məhəmməd onunla məsləhətləşərkən hərdən fikrini o qədər cəmləşdirir ki, hətta ailəsini də unudurdu. Ayşə bunu açıq şəkildə bildirir. Onun Səlmanla söhbəti onun üçün bizdən daha vacib olmalı idi ki, ona görə də bizi unudacaqdı deyir. Bundan aydın məlumat ola bilərmi? İslam mənbələrində Səlman haqqında belə bir fikir də var ki, o keçmiş və gələcək haqqında bütün məlumatlara malik idi. Qısacası Həzrəti Məhəmməd onu evinə apararaq, mənim ailəmdən olduğunu söyləyərək, din Marsda olsaydı Səlmanın gedib onu alacağını söyləyərək Hazreti Ayşənin indiki mənalı açıqlamaları və Məhəmmədin onunla baş başa qaldığı zaman başqasını içəri buraxmaması kimi qeydlər Hazreti Məhəmməd üçün Səlmənin nə qədər vacib olduğunu göstərir. Əslində Quranda farsca qeyd olunan sözlər daha əvvəl Səlmən tərəfindən istifadə edilmişdir. Məhəmmədin də hədislərində bunlara üstünlük verdiyini nəzərdən kənara qoymaq olmaz.